Fransanın baş qərargahı Nigerdəki fransız qoşunların bu həftədən etibarən çıxarıldığını açıqlayıb. Açıqlamada Prezident Emmanuel Macronun bununla bağlı sentyabrın 24-də qərar verdiyi bildirilib. Qeyd edək ki, Nigerdə Fransa pərəst sabiq prezident Məhəmməd Bazoum iyul ayının 26-sında hərbi çevriliş yolu ilə devrilib. Çevrilişə rəhbərlik edən General Abdurrahman Tikani 2 gün sonra yeni qurulan hökumətin rəhbəri təyin edilib. Nigerdəki hərbi rejim dərhal Fransa ilə hərbi razılaşmaları deratifikasiya etdiyini açıqlayıb. Baş verənlərə çox qəzəblənən Macron Nigeri hərbi müdaxilə ilə hədələyib. Lakin görünən odur ki, Fransa prezidentinin bu hədəsi sadəcə blefdən ibarət olub. Beləliklə, Fransa Afrikadakı əsas hərbi mərkəzlərindən daha birini itirib.